Məscidlərimizin təmir bərpa işlərində xüsusilə ibadət etdiyimiz İmam Həsən əleyhissalam adına olan məscidin ilk günündən bu gününə qədər ərsiyə gəlməsində istər maddi, istər fiziki, mənəvi baxımdan kimlərin köməyi keçib, əməyi keçib, dünyasını dəyişənlərin ruhlarına, qalanların səlamətçiliklərinə sələvası gedir. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Rabbi şəhli sadri və yəssir li əmri və hlul uqdatan min lisani yafqahu qawli. İnne fi xalqis samawati vel arzi və ihtilafil leyli vən nahari la ayatin li ulil albab. Ellezina yadhkuruna Allaha qiyaman və qu'udan və ala junubihim və yetefekkaruna fi xalqis samawati vel arzi. Rabbana ma khalaqta hadha batila subhanaka wa qina azaban nar. Sadaqallahu aliyyul azim. Peyğəmbər alı peyğəmbərə sələvası gedir. Allahın salamı olsun siz əziz, dəyərli, möhtərəm böyüklərimizə, əzizlərimizə, aramızda olan ağsaqqallara, səsimizi eşidən abirsək, nənələrimiz, ümumən səsimizi eşidən hər kəsə uca Rəbbimizdən salam və əmniyyət olsun. Bildiyimiz kimi, bugün cümə günüdür, cümə Seyyidül Əyyamdır. Həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən ruzili, ən bərəkətli, ən nurani bir gündür. Bir sözlə, Qur'an-ı Kərimin bizə vəd etdiyi və hədislərdən əlimizə gələn nəticə budur ki, bugün bir gündür ki, yer üzərində haqsızlıq, ədalətsizlik, zülüm, hökm sürdüyü bir vaxt sonuncu höccətimizin gəlişi ilə haqsızlığın aradan gedib haqqın, ədalətsizliyin aradan gedib ədalətin, zülmün, sitəmin, nifaqın kökünün kəsilərək sülhün, əmniyyətin yer üzərində bərqərar olacağı bir gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Amin. Əgər ömrümüz vəfa qılıb həmin günü görməriksə, həmin gündən öncəki üzərimizə düşən bütün işləri, vəzifələri tam dürüst yerinə yetirən bəndələrdən Allah bizi qərar versin. Bəli, möhtərəm müsəlmanlar, məscidimizin daimi əzizləri, dəyərli möminləri, bugün sizinlə Qur'an-ı Kərimin mübarək Al-İmran surəsinin 190 və 191-ci ayəsi ətrafında danışacağım, iki ayə ətrafında və mövzumuz deyərdim, bəlkə də günümüzün elə ən aktual mövzulardan biri təfəkkür və təfəkkürün əhəmiyyəti barədə. Yəni, bugün mütaliə edərkən baxdım, təqribən 700-ə yaxın Allah Taala Qur'an-ı Kərimdə niyə düşünmürsünüz, niyə təfəkkür etmirsiniz, düşünsəniz bilərsiniz, təfəkkür əhli olsanız anlayarsınız, niyə bu barədə fikirləşmirsiniz. Aşağı yuxarı bu qeyd etdiyim, səsləndirdiyim ifadələr barəsində 700-ə yaxın uca Rəbbimiz bizlərə xəbərdarlıq edib. Amma məsələnin nə qədər önəmli və əhəmiyyətli olmasını elə biz buradan bilməliyik ki, bir mövzu barəsində əgər 700 dəfə təqribən uca Rəbbimiz tərəfindən bizə çağırış edilirsə, ya o mövzuya diqqət edilmir deyə təkrarlanıb və yaxud da ki,
o qədər əhəmiyyətlidir ki, hər dəfə vurğulayır ki, bu məsələdə diqqətli olaq. Sözümə Quran-ı Kərimin bir ayəsi ilə başlayıb, sonra təfəkkür nədir və təfəkkür anlamı nədən ibarətdir, ona toxunacaq. Allah Taala Quran-ı Kərimdə deməli Ali İmran surəsinin 190-cı ayəsində buyurur: "İnne fi xalqis samavati vel arz və ixtilafil leyli vən nahar la ayatin li ulil albab." Göylərin və yerlərin yaranmasında, gecə ilə gündüzün dəyişməsində, məsələn, hal-hazırda günortadır. Planetin bəzi yerlərində gecədir. Bəzi yerlərdə sübh çağıdır. Yəni, günüzün gecə, gecənin günüz olması və bu dəyişiklik barədə لَاَيَاتٍ لِعُولِ الْأَلْبَابِ Ağıl və düşüncə sahibləri, təfəkkür sahibləri üçün dəlillər, sübutlar, nişanələr var. Yəni, əgər insan bir göyün necə yaranması, yerin necə yaranması, gecə ilə gündüzün dəyişmə proseslərini, bu proseduru dərindən təfəkkür etmiş olsa, Allahın əzəmət və qüdrətinin təzahürüdür. Ardıca buyurur, اَلَّذ۪ينَ يَذْكُرُونَ اللّٰهَ قِيَامًا وَقُعُودًا وَعَلَى جُنُوبِهِمْ Onlar ki, həm günüzləri, həm gecələri, həm ayaq üstə, həm oturaraq, bəzən ola bilər, bu qiyam, qüud, cünub ona deyərlər ki, bəzi insanlar ayaq üstə namaz qıla bilir, bəziləri fiziki qüsurlu olduğundan, bəziləri yaşla əlaqədar oturaraq namaz qılır. Bəziləri heç oturaraq da qıla bilmir, amma uzandıqları yerdə. Bu, o mənaya gəlir ki, uca Rəbbimizə ibadət əngəl tanımır. Ayaq üstə edə bilmirsən oturaraq, oturaraq edə bilmirsən uzandığın yerdə, çarpayda. Bir sözlə, onlar ki, həm ayaq üstə, həm oturaraq, həm uzandıqları halda Allahı zikr edirlər. وَيَتَفَكَّرُونَ ف۪ي خَلْقِ السَّمَاوَاتِ وَالْأَرْزِ Göylərin və yerlərin necə yaranması barədə təfəkkür edirlər və bu sözü deyirlər, رَبَّنَا مَا خَلَقْتَ هَذَا بَاطِلًا Və sonda bu qənaətə gəlirlər ki, ay bizim Rəbbimiz, sən bu kainatı boş-boşuna yaratmamısan, əbəs yerə yaratmamısan. Yəni, təfəkkürün son nəticəsində insan Allaha mütləqdir ki, yaxınlaşacaq. Mütləqdir ki, təfəkkür sahibləri ahirət barədə düşünəcək. Çünki biz kiçik bir iş görəndə onun nəticəsini götür-qoy eləyirik. Mən bu dükkanı burada açsam, bu ayda, məsələn, yer əgər icarədirsə, icarə haqqını çıxaracaq və mənim özümə nə qədər qalacaq, bunları dəfələrlə götür-qoy eləyəndən sonra biz birin-birə, ikinin ikiyə bir dükkan açırıq. Necə ola bilir? Birin-birə olan bir dükkanda sən fikirləşib, nəticəni düşünüb sonra addım atırsan. Amma uca Rəbbimiz bu kainatı ilə əbəs yerə yaratsın, boş-boşuna yaratsın. Yəni, təfəkkürün nəticəsi mütləq şəkildə Rəbbimizə dönüş və qayıdışdan xəbər verir. Buyurur, onlar deyərlər ki, Rabbena, ma xələqdə haza batila. Ay bizim Allahımız, sən bunları boş yerə yaratmamısan. Subhanike və qina azabənlar. Sən bütün eyv və nöqsanlardan pak və münəzzəhsən, bizi cəhənnəm odundan qoru deyə söyləyərlər. Ümumiyyətlə, qısaca sual etsək ki, təfəkkür nədir? Hərə müxtəlif şəkildə öz fikrini ifadə edə bilər. Amma müxtəlif sorğuların nəticəsini tamamlayıb, təfəkkür barəsində ümumiləşdirib bu sözü, bu fikri, bu cümləni ifadə etmək olar ki, təfəkkür his və duyğular vasitəsilə toplanan məlumatın beynə cəmlənməsi və
və onun istehsalıdır. Yəni, hər hansı bir cisim barəsində və yaxud da hadisə barəsində sənin beynində formalaşır və o formalaşandan sonra artıq o söylədiyin fikir, atdığın hərəkət, addım o təfəkkürün nəticəsində yaranır. Bir sözlə, təfəkkür cisim və hadisələrin mahiyyətləri arasında ümumiləşmiş və vasitəli inkasından ibarət olan bir idrak prosesidir. Yəni, sözün həqiqi mənasında insan cisim və hadisələri görüb və onun nəticəsini alması təfəkkürün nəticəsində baş verir. Əgər insan hadisələrdə təfəkkür etməsə, son aqibətdə xeyirlə qarşılaşa bilməz. Və hətta hədislərdə varımızdır. Bizə tövsiyə edilib məsumlarımızdan və xüsusilə İmam Cəfər Sadiq əleyhissalamdan belə bir hədis nəql olunur ki, bir gün bir nəfər Peyğəmbər salavatullahın yanına gələrək buyurur ki, mənə tövsiyə et, mənə elə bir sözdür ki, mən düzəlim və o sözün nəticəsində Rəbbim məndən razı qalsın. Hədis bu cürdür orijinalında İnna raculən ətən nəbi sallallahu aleyhi və alihi və səlləm bir kişi bir gün Peyğəmbər sallallahu aleyhi və alihi və səlləmin yanına gələrək fəqalə əvsini buyurdu ki, ey Allahın Rəsulu, ya Rəsulallah, əvsini gəlmişəm mənə tövsiyə edəsən, məni nəsihət edəsən. Fəqalə ləhu Rəsulullah sallallahu aleyhi Fəhəl əntə mustəfsin in ənə əvsəytük. Üç dəfə bu sözü Peyğəmbər salavatullah təkrar verir. Deyir, de görüm, mən sənə tövsiyə eləsəm, sən mənim tövsiyəmə əməl edəcəksən, yoxsa yox? Deyir, bəli. İkinci dəfə yenə soruşur. Mən sənə tövsiyə etsəm, əməl edəcəksən, üç dəfə bunu təkrar soruşandan sonra Peyğəmbər salavatullah buyurur. فَإِنِّي اُوسِيك اِذَا اَنْتَ حَمَمْتَ بِأَمْرٍ فَتَدَبَّرْ عَاقِبَتَهِ Sənə tövsiyəm budur. Əgər bir iş görmək istəyirsənsə, o işi görməzdən öncə onun aqibətin, onun sonun fikirləş. فَإِنْ يَكُرُوشْتَنْ فَمْضِي Əgər o iş yaxşı işdirsə, o işin ardıca get, o işi gör. وَإِنْ يَكُغَيَّنْ Fəntəhi ən, əgər o işin sonu yaxşı görünmürsə, xoş aqibət deyilsə, o işin ardıca getmə. Deməli, biz gördüyümüz işlərdə o işləri görməzdən öncə, gərək biz o işin aqibəti sonluğu barəsində nə edək? Düşünək ki, bunun nəticəsi necə ola bilər? Bunun nəticəsi necə tamamlana bilər? Baxın, məhz orada Peyğəmbər salavatullah həmin Peyğəmbərdən tövsiyə istəyən, nəsihət istəyəni təfəkkürə dəvət edir. Yəni, bir işi kör-körənə görmək lazımdır. O iş barəsində təfəkkür etməlisən, fikirləşməlisən, götür-qo edib nəticəsini bilib sonra addımı atmalısan. Deməli, təfəkkürün tərifində də elə bu cürdür ki, deməli, hiss və duyğular vasitəsilə toplanan məlumatın beyində cəmlənmiş formasıdır, cəmlənməsi və istehsalıdır. Yəni, sən bütün məlumatları beynə ötürürsən və onun nəticəsində fikirləşib bir qərara gəlirsən. Bəli, hədislərdə hətta bu da keçir ki, Əla la xeyrə fi ibadətin leysə fiha təfəkkür. Əmirül müminin əleyhissalam kəlamlarının birində buyurur ki, o ibadətdə ki, təfəkkür yoxdursa, o ibadətin faydası da yoxdur. Bugün ola bilər, bəzi sözlərimiz biraz
həmişəkindən fərqli kimi görünə bilər, amma sözün həqiqi mənasında bir az daha önəmli mövzuya diqqət çəkməyə çalışıram. Yəni, elə başa düşülməsin ki, yəni, nəuzubillah, nəstəcirubillah, ibadət və bu namazlarımızda biz tam Rəbbimizin istədiyi kimi etmirik deyə belə fikir formalaşmasın. Amma istəyirəm, bir az da diqqətli olaq. Məsələnin əhəmiyyətinə bir az varaq bu təfəkkür mövzusu. Hətta İmam Əli əleyhissalamın kəlamlarında var. Əla la xeyrə fi qıraətin leysə fi hatadabbur. İstəyirsinizmi sizi bir mühüm məsələdən agah edim? Əla xəbərdarlıqdır. Ərəb dilini bilən burada o morfoloji, sintaksiz təhlildən məlumatda olan sərf və nəhv elmini bilənlər bilir. Əla uyarlama, yəni bil və agah ol. Bu məsələdən diqqət çəkmək üçün işlənilən ifadədir ki, əla la xeyrə fi qıraətin leysə fiha tədəbbür. Həzrət Əmirül Müminin Əli ibn Əbi Talib ağamız buyurur ki, əgər biri Qur'anı oxuya, amma oxuduğu Qur'an barəsində təfəkkür etməyə, tədəbbür etməyə, o Qur'anın faydası yoxdur. Gəlin səmimi etiraf edək. Bu 40 ildə, 50 ildə aramızda dəfələrlə Qur'an oxuyanlarımız var. Ya ərəbisi, ya hətta tərcüməsi. Hansı birimiz? Mən demirəm, ha, yoxdur. Amma əminliklə əksəriyyətinin adından söyləmək olar ki, Qur'anımızı biz təfəkkür və tədəbbür edərək oxumadıq. Təsəvvür elə kainatı yaradan, mütləq qüdrət, qüvvət sahibi olan uca Rəbbimiz sənə bir kitab toplaşmış, həyat yaşayışının cəm olmuş bir kitabını təqdim edir. Sən 70 il, 80 il ora-bura qaçırsan ki, həyatı necə yaşayasan. Və o yaşayacağın, quracağın həyatı da and olsun Qurana deyərək, amma bir dəfə də olsun Quran açıb oxumursan. Bir dəfə Quran ayəti üzərində təfəkkür, tədəbbür etmirsən. Amma istəyirsən ki, həyatı da Allah istəyən kimi yaşayasan, həyatın Allah deyən kimi olsun. Elə bu ayəti şərifə ki, sözümüzün əvvəlində qeyd etdik. İnnə fi xalqı səmavati vəl ərzi. Ayənin əvvəlində bu 190-dır, 189-da belə bir ayət şərifə keçir. Vəlillahi ma fis samavati vəl ərz. Yerlərdə, göylərdə hər nə var Allaha məxsusdur. Yəni, əgər insan bir anlıq düşünsə ki, bugün sahibləndiyi hər bir şeyin həqiqi sahibi Allahdır, insan Allaha dönər. İnsan o zaman ən azından vaxtın, zamanın qədrin qiymətin bilər. Ayət-i şərifədə yerlərdə, göylərdə hər nə var və gecənin, gündüzün dəyişməsində ağıl və təfəkkür sahiblərinə bir mesajlar var, işartılar var deməsi, gəlin səmimi etiraf edək. Acı həqiqət də olsa, mən cavanlı, qocalı, böyülü, kiçili, qadınlı, kişili səsimi eşidən, bizi izləyən, dinləyən hər kəsdən soruşuram. Bir 100 manat pul itirəndə, o 100 manatın itkisinə narahat olduğun qədəri gün bitir, gün batır, gecə başlayır. Bu əlindən gedən gün heç bir şey etmədiyin halda o 100 manata narahat olduğun qədəri narahat oldun mu? Amma bir mərdanə də, bir kişiyana. Allahla öz aramızda. Biz bir-bir intervyu almırıq ki, sən beləsən yoxsa yox. Fikrim bu məsələdə nədir? Amma vicdanımızın səsi ilə. Qardaşım, əzizim, dəyərlilərim, səmimi etiraf edək, biz o əksəriyyətimiz 100 manatın itkisi qədəri nəinki günümüzün, bəlkə ömrümüzün içinə rahatçılığını
keçirmədik, yaşamadıq. Amma dərindən düşünsək, təfəkkür əhli olsaq, bugün sahibləndiyimiz, yiyənləndiyimiz hər bir şeyin həqiqi sahibi odursa, Allahdırsa, biz əlimizə gəlib gedənlər barəsində, bu gecə günüz barəsində, əlimizdə olanların dəyər barəsində düşünərik. Bu zaman itkisi, məsələn, indi görürsən, əksəriyyəti deyir o, kişilər qaldı köhnə zamanda. Zaman həmin zamandır, insan da. Amma gəlin səmimi etiraf edək ki, o təfəkkür əhli olan insanlar həm zamanı, həm zamanla qazandığı insanların dəyər və qiymətini bilir. O böyük insanlar o kəsdiyi duz çörəyin qədrini bildiyinə görə dostun, qardaşın səhvini keçməyə bacarır. İllərlə dostluq əlaqələrini qoruyub saxlayan insanlar elə sözün həqiqi mənasında təfəkkür əhlidir o mənada ki, onlar fikirləşir, 20 il biri ilə dostluq etmişəmsə, mən bu 20 ili elə hər xırda bir şeyə görə qırıb atmaq düz olmaz, bunu kəsib atmağım düz olmaz. O gündə bir dost dəyişən, bir başqasında fərqli bir şey görüb bu dostu atan insanlar daha az düşüncəli insanlardır. Və onların həyatda heç vaxtı elə həqiqi dostları da olmaz. Çünki onlar nə görəndə elə ona meyl edib ora gedərsə, orada biz Markın dediyi kimi əbədi dostluq yox, əbədi maraq formalaşar. Yəni, maraqlar ətrafında cəmləşəcəklər, o maraq dairəsi itəndən sonra dost kimi, qardaş kimi görünən insanlar yaddan da betər olacaq. Ona görə bizə tövsiyə olunan uca Rəbbimizin xəlq etdikləri barəsində təfəkkür etməyimiz gərəkir. Ayət-i şərifənin sonunda buyurur: "وَيَتَفَكَّرُونَ فِي خَلْقِ السَّمَاوَاتِ وَالْأَرْضِ رَبَّنَا مَا خَلَقْتَ هَذَا بَاطِلًا." Onlar deyərlər ki, və bu fikir nəticəni əldə edərlər ki, Allahım, sən bu kainatı əbəs və boş yerə yaratmamısan. Bu kainatı sən elə boş-boşuna xəlq etməmsən. Subhanəkə, sən bütün eyv və nöqsanlardan paçsan və qina azabənlar və bizi cəhənnəm odundan qoru deyə. Bəli, məhz Quranımızı da, namazımızı da biz təfəkkür üzündən qılmalıyıq. Ağır da olsa bir hədis oxuyacam, Məkarimül Əxlaq kitabının 300-cü səhifəsindədir. Demək, hədis bu cürdür, rəqətani xəfifətani fi tədəbbür xeyrun min qiyami leylətin. Əgər iki nəfərin biraz sürətlə, yəni tələsik halda tədəbbür və təfəkkür üzündən dərk edərək qıldığı iki rəkət namaz, uzun-uzadı gecəni səhərə qədər oyaq qalıb, amma tədəbbür və təfəkkür etmədən, fikirləşmədən, Allahın əzəmət və qüdrətini dərk etmədən qılınan namazdan daha üstündür. Yenə deyirəm, bu sözüm gecələri oyaq qalıb, ibadətlə məşğul olub, günüzləri oruc halda keçirən insanların narahatlığına səbəb olmasın. Mövzumuz təfəkkür və təfəkkürün əhəmiyyəti barədədir. Yəni, biz qıldığımız namazı niyə qılırıq, nə üçün qılırıq, kimin üçün qılırıq deyə bu şeyləri düşünmək lazım. Yəni, əgər bir insan təfəkkür etmədən bir məzhəbi, bir dini seçim edirsə, əsl həqiqətdə o dində, o məzhəbdə deyil. Çor-çoranə ata-babadan təlqin edilmiş, belə etməsən belə olar. Yəni, biz ola bilər bəzi səbəbləri bilməyək. Amma səbəbi bilməmək, o barədə düşünməmək, o barədə fikir irəli yürütməmək, təfəkkür etməmək anlamına gəlmir. Yəni, əgər sən bir, məsələn, ateistdən
onun özünə, inancına uyğun sual verib cavab ala bilmirsənsə, heç o ateist də deyil. Yəni, o təmsil etdiyi din və məzhəbin əgər, yəni, təməl prinsipindən xəbərsizdirsə, elə atam belə edib deyə mən də edirəm etmiş prinsipinə sözün həqiqi mənasında ona dərindən təfəkkür etsək, ateist də demək olmaz. Bəlkə ona həqiqət aşkarlanmayıb, bəlkə o həqiqət barəsində düşünməyib deyə o yolu seçib. Ona görə Quranımızın bizə tövsiyə etdiyi və təkrarla, israrla söylədiyi təfəkkür mövzusudur. Hətta belə bir söz var, Əl-fikrətu mir'atun, fikirləşmək bir güzgü misalındadır. Turike hasanatik və seyyiatik, güzgüyə baxanda sənin həm yaxşıları, həm pisləri səni göstərər də. İnsanın təfəkkürü də belədir. Təfəkkür duyğusu qeyd etdik ki, cisim və hadisələrin mahiyyətləri arasında ümumiləşmiş və vasitəli inkasından ibarət olan bir idrak prosesidirsə, deməli, sən həmi gələcəyin barəsində düşünməlisən və həm də keçmişə baxa bilməlisən. Əgər gələcək və keçmişin barəsində sən fikirləri analiz və təhlil edə bilirsənsə, o zaman sən təfəkkür əhlisən. Yəni, sözün həqiqi mənasında doğrudan da ayət-i şərifə var ki, Həl yəstəvilləzinə yələmunə əvlə yələmun, bilənlərlə bilməyənlər eyni ola bilərmi? Xeyr, ola bilməz. Fikirləşənlə fikirləşməyən eyni ola bilərmi? Ola bilməz. Aqillə cahilin, yəni ağıllı və nadan insanın fərqi nədən ibarətdir? Ağıllı insanlar bir sözü deməzdən öncə fikirləşər, mən bu sözü desəm nə olar? Mən bu hərəkəti eləsəm nəticəsi necə ola bilər? Sonra o sözü deyər və o hərəkəti eləyər. Amma nadan və cahil insanlar o deyəcəkləri sözləri və eləyəcəkləri hərəkəti fikirləşmədən sözü deyər, hərəkəti də eləyər. Ondan sonra peşman olar ki, mən bu sözü niyə dedim, kaş bunu deməydim, kaş bu hərəkəti eləməydim. İmam Əli əleyhissalam da buyurur, söz nə qədər ki insanın ağzından çıxmıyıb, söz insanın əsiridir. Amma elə ki ağzından çıxartdın, ağzından çıxdı, sən onu əsir görsən, elə insanlar, oğlanlar olur, məsələn bir söz deyir, sonra düşür elə o sözün dalıca, özün o divara vurur. Biraz indi mən bəzi sözlərlə cəmiyyəti və buranı nəzərə alıb deyirəm, o tərəfə, bu tərəfə vurur ki, o dediyi sözü neynəsin? Düzətsin. Amma nə qədər deməmsən, elə səndədir. Ona görə bir sözü deməzdən öncə fikirləşmək lazım. Bir hərəkət etməzdən öncə fikirləşib düşünmək lazımdır. Bəli, bugünkü mövzumuz təfəkkür və təfəkkürün əhəmiyyəti barəsindədir. Ümumilikdə sözümü xülasələşdirim. İmam Əli əleyhissalamın tövsiyələrində var. Üsul-i Kafi 2-ci cild 55-ci səhifədə buyurur ki, Əfzəlül ibadəti idmanu təfəkkür fillahi və fi qudrətihi. İbadətin ən üstünü fəzilətlisi Allah və Allahın qüdrəti barəsində düşünməkdir. Yəni, bəzi məsələlərdə biz sözün həqiqi mənasında Allahın əzəmət və qüdrətini unuduruq. Bəlkə də Allahın əzəmət və qüdrətinə çoxlarımızın dildə etiqadı var, qəlbən, yəqin üzündən etiqad bəsləmir. Bunun bariz nümunəsi. Allah o körpə balalarımızı başımıza tac, gözümüzə nur eləsin, aramızda övladı olmayan qardaşlarımız, bizi izləyən bazılarımız arasında övladı olmayıb, övlad arzusunda, həsrətində, intizarında olanlar varsa,
Oğul qız fərq eləməz, Allah o gözəl faydan onlara da versin, sevindirsin. Uşaq uşaqkən heç bilmir atanın imkanı var yoxsa yox, ana bunu ala bilər yoxsa yox. Xüsusilə ataları misal bura, görürsən, valideyndən istədiyi bir şey istəyir. Müəyyən yaş mərhələlərinə çatanda, dərk edəndə görürsən, uşaq soruşur ki, ata pulum var, deyirsən ki, qızım, oğlum, niyə soruşursan? Deyir, hələ sən bir de görün, pulum var, bir söz deyə. Yəni, müəyyən mərhələdə bunu uşaqlar eləyir. Allah bütün balaları saxlasın, həyat təcrübəmdə şahidi olduğumdan bölüşürəm. Amma elə bir yaş həddi var ki, uşaq valideynin elə düşünür, təsəvvür eləyir ki, mən nə istəsəm, o elə məni eləyə bilər. Yəni, yox sözü atada, anada düşünmür. Yəni, atanı, ananı o qədər mütləq qüdrət, qüvvə sahibi bilir. Deyir ilə, mən nə istəsəm, atam bunu mənə eləyə bilər. Allah heç bir valideyni, atanı, ananı balaları yanında xəcalətdə eləməsin. Başa aşağı utancılı vəziyyətdə eləməsin. Gəlin, səmimi etiraf eləyək. O bir körpə uşağın atıya olan etiqadı var. Yəni, atam mənim üçün hər şeyi eləyə bilər. Biz Allahımız barədə o qədər əmniyyətdə inandı olduğumu, mənim başıma hər nəcəsi Allah eləyər. Nə bilim, biraz dərin mövzudur. Əgər o düşüncənin sahibi isə, kim o düşüncə sahibidirsə, böyük insandır. Böyük ruhiyyə sahib olan insandır. Amma biz həmin hallarda, keçən xütbələrin birində səhv eləməsəm toxundum, bəzən elə ən axırda yada düşən Allah olur. Problemlərimizi həll edəcək insanlar fikrimizdə olur, o həll edər, bu həll edər, onun qapısına, onun üstünə gedirik. Allah bir-bir onlardan yox cavab bizə verdirir. Sonra bir məcazi mənada Allahın şilləsi ta bizim əl cismani kimi olmaz ki, sonra dərk eləyirsən, sonra elə öz loru dilimizdə desək, suyun süzlə-süzlə, utana-utana xəcalətlə yenə gəlirsən Allahın qapısına. O ümid bəslədiklərin, səni açıq qapı bilib getdiklərin üzvə qapını bağlayanda, başından bağlı bildiyin qapıya gəlirsən, taybatay qapı üzvə açılır. Sən elə başından ora, əvvəlindən ora üz alsaydın, istiqamət alsaydın, minnətsiz o insandır. Görsən eləyir, hələ bir minnət də vurur. Ya biraz keçir, ona xoş gəlməyən bir söz deyəndə, hərəkət eləyəndə, deyir, vaxtı ikən mən belə eləmişəm. Belə sözdə, əməldə kömək olmuşam. Olur ki, bugün sahibləndiyimiz hər bir şey, əzizlər, dünyada qalasıdır. Bir şey barəsində təfəkkür edək ki, yalnız və yalnız Allaha bizim o salim qəlbimiz, özümüzlə götürüb apardığımız qəlbimiz orada dərdimizə dəyəcək. Allahümmə inni əsəlükəl əmanə yəvmə la yənfə umalun və la bənun. Duaların birində belə bir ifadə keçir ki, Allah, mən səndən istəyirəm, mənə kömək edəsən, o gün ki, insana nə onun varı dövləti, nə də balaları heç dərdinə dəyməyəcək. Düzdür, övladı salih, baqiyatı salihatdandır, sədəqəy cariyədir. Əgər bir gözəl övlad qoyub gedərsən, o yaxşı əməl eləyər, sənin də namə əmalıya yazılar. Quyudu qazdırıbsan, gedibsən, suyu quruyana qədər istifadə edirlər, Allah bu quyunu qazıyana rəhmət eləsin, atasına rəhmət eləsin, oxuyacaqlar. Bir ağac əkibsən, meyvəsindən yeyirlər, barından istifadə eləyirlər, ya kölgəsindən istifadə eləyirlər, ya odun kimi budağından, qolundan istifadə eləyirlər, qolundan. O bitənə qədər məhciddir, sədəqi cariyədir. Bunun ərsiyə gəlməsində sözü ilə, pulu ilə, işi ilə nə qədər bu məhcid olsa görürsən, dualarımızda, namazımızda deyir ki, Allah bunun tikilməsində, bu ərsiyə gəlməsində kömək olanın
balalarına, atasına, anasına, özünə. Yəni, bunlar qalıcıdır, gözəl. Amma qiyamət günü bir gündür ki, əzizlər, hərə öz başının küyündə olacaq. Hərə öz, o ki deyirlər, ha, zəlzələ qiyamətin kiçik səhnəsidir. Mən şahid olmuşam. Ana öz balasını evdə qoyub canın çölə atıb. Övlad körpə uşağın, məsələn, qoyub, övladın körpə uşağın evdə qoyub atıblar. Oğul ata yataqda olub, pəncərədən özünə atıb və biraz keçəndən sonra yadına düşür, ata evdə qalıb. Yəni, bu neçə saniyə davam eləyir də zəlzələ. Saatlarla davam eləsə, yer planeti ta nə halda bəlli olar da, saniyə bir dalğa gedir, qayıdır. İndi təsəvvür elə, bu zəlzəliyə qiyamətin kiçik səhnəsini deyən Allah, indi qiyamətin özü nə səhnədir? Bir səhnəni bir düşün də, bir mövzumuz ki, təfəkkürdür, bir fikirləş. O səhnə nə səhnədir? Məsələn, dünya odu da yandırıcıdır. Sigaretin közü o qədər istiliyi yoxdur. Amma hansı sigaret çəkən o sigaretin közünü barmağına tutub sıxıb saxlaya bilər? Yandırar da. Amma qiyamət Qariyə surəsində Naurun hamiyə, ayən surənin axır ayələrində belə ifadə keçir ki, qiyamətin odu haqqında danışanda Allah deyir ki, qiyamətdə od, cəhənnəm odu yandırıcıdır. Sual verirəm, məyər bu dünya odları yandırıcı deyil? Deməli, onun hərarəti gör nə qədərdir ki, ona yandırıcı od deyir Allah. Və zəlzələ də qiyamətin kiçik səhnəsidirsə, bu kiçik ilə böyüyün fərqi arasında bir təfəkkür etmək lazımdır. O Peyğəmbər salavatullah xurma ağacının altında səhabələrlə əyləşəndə görürlər bir nəfər gəlir isti qumların üstünə, paltarını, libasını əynindən çıxarır, biraz kürəyini, biraz İndiki dinlə baxsa, bu cavanlar elə bilər zaqar eləyirdi özün o tərəf bu tərəfə. Amma məsələnin mahiyyətinə bax. Kürəyin biraz qum yandırır axı, üzü üstə. Biraz keçir, paltarını geyinib gedmək istəyəndə Peyğəmbər səlavatullah sahabələrdən birini göndərir ki, onu çağır gəlsin. Gəlir, deyir, niyə belə eləyirsən? Deyir, ya Rasulallah. Nəfsim bir günah iş görmək istəyəndə, axı nəfs insanı vadar eləyir. İstəyirsən bir günah eləyəsən. İnsanın iki düşməni var. Bir daxili düşməni, bir xarici düşməni. Bizim xarici düşmənimiz şeytandır, kənardan bizi pisliyə dəvət eləyir. Daxili düşmənimiz isə bizim nəfsimizdir. İçərdən bizi vadar eləyir. Vay o gündən ki, bu ikisi cəmləşə, nəfsinə, şeytan əlbir ola, onda insan hidayəti qoyub zəlaləti satın alar Quran məntiqi ilə. Səbəbin soruşanda deyir, ya Rasulallah, bir günah iş görmək istəyəndə qəlbimdə, ürəyimdən də keçir axı onu görəm. Nəfsimə dur, dayan deyirəm. Gəlirəm bu isti qumların üstünə, görürəm ki, bu istiyə mən dözə bilmirəm. Kürəyim yanır, çönürəm üzüstə, qarın nahiyəm sinəm, yanır, çövürürəm böyrə. Nəfsimə təlqin edirəm ki, deyirəm, ay filan kəs, bax, əgər o getdiyin günahın ardıca getsin, o əməli eləsin. Qiyamətdə cəhənnəm odu bundan da istidir. Sən bu dünya oduna əgər dözə bilmirsənsə, ahirət günü, cəhənnəm oduna necə dözərsən? Nəfsimə təlqin edirəm və nəfsim başa düşür ki, bəli, etməmək lazım və o əməldən çəkinirəm. Baxın, bir təfəkkürün nəticəsində insan günahdan çəkinir. Və sonlandırım sözümü, inanın, insan təfəkkür əhli olsa günah da eləməz. Və özünə sual versə ki, mən niyə bu günahı eləməliyəm? Ona görə, ümumilikdə bizə
tövsiyə olunan bugünkü ayə və hədislərin nəticəsi bu oldu ki, insan bir işi görməzdən öncə onun barəsində düşünməli, əgər sonu yaxşıdırsa o işi görməli, əgər sonu, aqibəti xoş deyilsə o işi tərk etməlidir, o işdən uzaqlaşmalıdır. Və Allahdan diləyək, Allah bizi təfəkkür əhlindən qərar versin. Və bütün işlərdə tədbirli olmağı, tədəbbür əhli olmağı və bütün qarşılaşdığımız hadisələrdən nəticə çıxarıb ibrət almağı hər birimizə nəsib eləsin inşallah. İlahi, bizlər etiraf edirik, öz şəxsimə deyirəm, əliboş, üzüqara günahkar bəndələrik. Allah bizimlə ədalətinlə deyil, rəhmətinlə, mərhəmətinlə davran gilən. Allahım, cümlə şəhidlərimizə rəhmət etkinən, atalarına, analarına səbir verginən, qazilərimizə acil şifa və mərhəmət etkinən, rəşadətli ordumuzu ağla gələr gəlməz xəta bəlalardan amanda saxlaginən. Allahım, xəstələrimiz, məriz və mərizələrimiz var, yazanlar, zəng edənlər, məhcid əhlindən, adlar çəkmirik, birini unudarıq, qəlbinə gələr birinin adını çəkdi, məni demədi. Allah, o zəng vurub, yazıb dua istəyənləri və məscidimizdən gündəlik namaza gələn aramızda naxoş olub iştirak edə bilməyənlər var. Evlərdə, xəstəxanalarda Allah öz şafi adı və xatir onlara şifayı acil mərhəmət etsin. Allahım, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar etkinən. Allah, bu qısa ömrümüzdə hər birimizi bir-birimizə, istər ailədə, istər iş yerində, istər məsciddə bir-birimizə mehriban qərar verginən. Allahım, övladı olmayanlara gözəl pay verməklə onları sevindirginən. Allah, balalarımızın xeyir günlərini, xoş günlərini görməyi hər birimizə nəsib etginən. Allahım, bizləri aclıqla, yoxsulluqla, xüsusilə müharibə ilə imtahana sınağa çəkməginən. Allahım, dövrün zamanın imamının zuhurunda təcil etginən. Müsəlmanların izzət və qüdrətini günü gündən artır günən. Allah dinimizə, İslamımıza, ümmətimizə uzanan əlləri, o mənfur düşüncələri məhvi nabud et günən. Allahım, bizləri dini İslamda sabit qədəmlərdən qərar ver günən. Allah, dilimizi Lə iləhə illallah, Muhammedun Rasulullah və Aliyyun Vəliyyullah kəlmələrindən əski etmə günən. Allahım, qəlbimizin dərinliyindən keçən dualar, hacətlər, mətləblər sənə agahdır, söyləməyə nə hacət? Allah, atıya, anıya, bacıya, qardaşa, ailəyə, övlada, dosta deyə bilmədiyimiz qəlbimizin dərinliyində olan o hacətləri, mətləbləri rəva et günən. Etdiyimiz duaların qəbuluna Muhammed və Ali Muhammedə üç ucalı Muhammedi sələvat şükürlər. Allah'a emanet olun. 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 Allah'
Sən davam edək. Mevlamız İmam Zaman Aleyhisselam'a fərdiniz uğurda xatir, bizlərin davranımız uğurunda layiqli, dəyərli iştirakçı olmamızdan ötəri salavat işləyək. Allahümme səllallahu Məhəmməd Əli isə gündə xəstədir, gələcəmdir, xüsusən ki, məhsimimiz ansaqqallarındandır. Məhəmməd Əli tezilə acil şəhət atmasına xatir salavat işləyək. Allahümme səllallahu